Dəyərli izləyicilərim, hər vaxtınız xeyirli olsun. Bu gün isə Masazır qəsəbəsində belə bir 3 otaqlı evlərimiz satışa çıxıb. Onlar çəkib təqdim eləməyə gəlmişəm. Tam təmirli evlərdir. Həm də kupçalıdır. Yerləşdiyi yerdə Şok marketin yaxınlığında yerləşir. Prospekt yoluna yaxındır. Evimizin belə bir həyəti var oturub durmağa. Kürsülü evli yerdən arsa 4 daş hündürdə inşa olunub. Həyətini bir daha çəkib göstərirəm. Daxil oluruq evimizin içərisinə doğru. Evə daxil olduqda burada solda yerləşir. Qonaq otağımız belə bir geniş qonaq otağı var. Müxtəlif qiymətlər evlərimiz var burada. 62-yə, 65-ə. Hal-hazırda çəkdiyim ev 68 min manatdır. Bura evimizin mətbəxidir. Bura sanitar qovşağı. Burada yerləşir evimizin ikinci otağı. Burası evimizin üçüncü otağıdır. Ümumilikdə üç otaqlı kupçalı evdir. Qiyməti 68 min manatdır real müştəriyə. Endirim olunacaq. Satışda başqa evlərimiz də var. Zəng edib əlaqə saxlaya bilərsiniz. Bu evlə bağlı məlumat əldə eləmək istəsəniz bizimlə əlaqə saxlayın, ətraflı məlumat verək. Hələlik bu qədər. Sağ olun, salamat qalın.